Son iki gündə Türkiyənin ondan çox hərbi yük təyyarələri ölkəmizə gəlib. Qeyd edək ki, bu səfərlərlə bağlı rəsmi xəbərlər yoxdur. Ehtimallar var ki, bu səfərlər hələ bir neçə gündə davam edəcək. Xatırladaq ki, 10 noyabrda bağlanan müqavilədə Türkiyədə yaranmış vəziyyətə nəzarət edən tərəfdir. Geosiyasi vəziyyəti kanalımıza şərh edən politolog Məhəmməd Əsədullazadə qeyd edib ki, Rusiya artıq Türkiyənin Cənubi Qafqazdakı varlığını qəbul etmək məcburiyyətində qalıb. O əlavə edib ki, Rusiya Türkiyənin Mərkəzi Asiyada da güclənməsinə mani ola bilməyəcək. Ümumiyyətlə, Türkiyənin Cənubi Qafqazda öz hərbi mövqeyini gücləndirilməsi, 100 ildən sonra Azərbaycana, Qafqaza gəlməsi əlbəttə ki, bu böyük bir geosiyasi nailiyyətdir. Bu, Azərbaycanın maraqlarına cavab verir. Təbii ki, Rusiyanın da Türkiyə müəyyən maraqlarını nəzərə alıb tərəflər birgə əməkdaşlıq formatı yaradıblar və bu format çərçivəsində iki ölkə arasında çox ciddi anlaşılmamazlıqlar yoxdur. Müəyyən anlaşılmazlıqlar da artıq danışıqlar, dialog çərçivəsində həll edilir. Ümumiyyətlə, artıq Rusiyada Türkiyənin Cənubi Qafqazda varlığını qəbul etmək məcburiyyətində qaldı. Çünki Türkiyə artıq regional bir dövlətdən beynəlxalq oyuncuya çevrilir və Rusiyaya qarşı Qərbin sanksiyaları, ABŞ-ın gözlənilən sanksiyaları Rusiyanı çox ciddi şəkildə təzyiq altında saxlayacaq və hesab edirəm ki, NATO da burada güclənir və Rusiyaya qarşı sanksiyalar inkişaf etməklə Rusiyanı zəiflədə bilər və ona görə də Rusiya məcburiyyət qarşısında və geosiyasi reallıqları nəzərə alıb Türkiyə və Azərbaycanla əməkdaşlıq edəcək və Türkiyənin Mərkəzi Asiya açılımına da dözümlü yanaşacaq. Çünki Türkiyə və Azərbaycanın birgə koordinasiyalı fəaliyyəti Rusiyaya qarşı yönəlməyib və bu Rusiyanın təhlükəsizliyinə və müəyyən dövlətlər var ki, onların regionda maraqları var və həmin maraqlar Azərbaycanın təhlükəsini təhdid edir və ona görə də Türkiyə buradadır və bundan sonraki proseslər fonunda Türkiyə-Azərbaycan işbirliyi və burada Moskvanın da rol alması mümkündür. Hesab edirəm ki, artıq bu mərhələdə Türkiyə, Rusiya və Azərbaycan formatı regionda geosiyasi, geostrateji və iqtisadi maraqlar müstəfisində regionun inkişafına stimul verəcək.